2015-ci ildə altılıq, BMT-nin altılığı, demək olar, İran haqqında və İranla bağlı, İran nüvə proqramı ilə bağlı bir saziş imzalamışdı. Bilirsiniz bunları, aprelin ikisində deyəsən. Onun adı hərtərəfli birgə fəaliyyət planı idi. Bu hərtərəfli birgə fəaliyyət planı 2018-ci ildə, il yarım bundan öncə ciddi problemlərlə üzləşdi. Ona görə ki, Birləşmiş Ştatların yeni prezidenti Donald Trump həmin sazişdən Amerikanın çıxdığını bəyan elədi. Və bundan sonra bir xeyli ölkələr, Avropa ölkələri, Rusiya, Yaponiya, digər ölkələr cəhd elədilər ki, həmin hərtərəfli birgə fəaliyyət planı qorunsun. Onun mövcud olmaması İranla başqa ölkələrin müharibəyə girməsi ehtimalını xeyli artırır. Cəmi bir il bundan qabaq mənim ən böyük ehtiyat elədiyim və ən çox narahat olduğum məsələ dilə də gətirirdim onu. Ondan ibarət idi ki, qısa zamanda İranla Birləşmiş Ştatlar arasında müharibə başlayıb. Lakin həmin o müharibənin, belə deyək də, rəmzlərinə çevrilmiş iki insanın taleyinə indi baxaq. Donald Trump impeachment proseduru altındadır və demək olar ki, əl-qolu bağlıdır. Hər hansı bir ciddi fəaliyyətə keçə bilmir bu sahədə. İki gün öncə isə Benjamin Netanyahu-ya qarşı cinayət işi açıldı və o hal-hazırda həbslə üz-üzədir. Demək olar ki, birgə hərtərəfli fəaliyyət planının dağılmasına rəvac vermiş iki nəfər insan hal-hazırda bloklanmış vəziyyətlər, əl-qolları bağlanmış vəziyyətlər. Eyni zamanda belə bir fikir təbliğ olunurdu ki, İrana qarşı hər hansı bir iş görmək lazım deyil, hərbi iş görmək lazım deyil, hərbi müdaxilə lazım deyil. İran özü daxildən kifayət qədər dinamik bir ölkədir və orada dinamik proseslər baş verir və o dinamik proseslər nəticəsində ölkədə ciddi dəyişiklər baş verir. Bunun da təzahürünü indi biz görürük. Yəni, məndə belə bir təsir, demirəm ki, bunlar hamısı bir növ idarə olunur, amma belə bir təsirat yaranır ki, bu proseslər hamısı faktiki olaraq İranla hər hansı bir ölkənin müharibəsinin qarşısının alınması üçün həyata keçirilir. Trump-ın impeachmenti, Benjamin Netanyahu-nun ittihamla üzləşməsi, üstə gəl İranda benzin iqtisadi mövzuda, sırf iqtisadi mövzuda toqquşmaların baş verməsindir. Biz danışırıq Cənubi Azərbaycan türkləri haqqında, əlbəttə onların haqları pozulur. Əlbəttə onların məktəb, universitet, təhsil, söz azadlığı, özünü idarə etmə haqları geniş pozulur və bunlar hamısı uzun müddət Azərbaycan cəmiyyətində danışılır. Lakin gəlin özümüzdən soruşaq, o insanlar benzin etirazına çıxanda fərqləndirirlər və bir-birini ki, mən farsam, sən türksən. Az olur belə bunlar. Olsa da az olur. Yəni, bu əslində bu cür iqtisadi mövzuda toqquşmanın baş verməsi əslində o millətləri, o etnosları, türk və farsları demək olar İran cəmiyyətində birləşdirir. Yəni, münaqişələr var ki, birləşdirir, münaqişələr var ki, bölür tərəfləri bu baxımdan. Hələ ki, biz deyə bilmərik ki, İranda baş verən etirazlar siyasi, milli, etnik zəmində prosesləri sürətləndirir və ya sürətləndirmə potensialına malikdir. Amma hər halda azərbaycanlıların İranda haqlarının pozulması məsələsində biz diqqət mərkəzində saxlamalıyıq. Bundan sonra da özlərinin seçdiyi qaydada, yəni İran İslam Cümhuriyyətinin, İran Cümhuriyyətinin tərkibində mey və ya onun tərkibindən kənarda hər hansı müqəddərat özlərinə seçəcəklərsə, biz ona hörmətlə və çox isti münasibət göstərməliyik. Amma bunların hamısının hal-hazırda mən düşünürəm, benzin protestləri ilə əlaqəsi zəifdir. Bu mövzuların əlaqəsi hal-hazırda zəifdir. Necə olacaq onu deyə bilmərəm. Əsas motiv isə mən düşünürəm ki,
kimsə dünyada, Avropa ölkələri və digərləri tərtərəfli birgə fəaliyyət planını qorumaq istəyir və bu qorunma cəhdləri məncə kifayət qədər aydın özünü bir özəlləri bu salam istəyirəm. Təşəkkür edirəm.